O vakit Sovyetler İttifakı'nın çerçevesinde gayri adi bir karar kabul ederken ben tek o günleri düşünmürdüm. Azerbaycan'ın geleceğini düşünürdüm. Bu mektebin temelini Ulu Önder Heydər Əliyev koymuştu. Onun teşebbüsüyle 1971 yılında mektep yaradılmıştır. Həmişe Ulu Önder bu mektebin faaliyetine büyük dikkat göstermiştir. Ve hele o vaxt bilirdi ki, bize milli hərbçi kadrlar lazım olacak. Mən xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 44 günlük müharibə Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Azərbaycan tam qələbə qazandı. İşğalçıları qədim Azərbaycan torpaqlarından qovdu və bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdı. Mən demişəm ki, biz güc toplayırdıq və bu gücü toplamışıq. Biz bu qələbəni həm peşəkarlıq, qəhrəmanlıq hesabına, eyni zamanda milli ruh hesabına qazanmışıq. Biz haqlıydıq. Hak ədalət bizim tərəfimizdə idi. Və bizim əskər və zabitlərimiz hücuma keçəndə bir amalla yaşayırdı ki, öz doğma torpaqlarını işğalçılardan azad etsin. Hər kəs bilir ki, Ermənistan rəhbərliyi biri bundan əvvəl demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən isə demişdim ki, Qarabağ Azərbaycandır. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan əskəri.